Lənkəran Dövlət Peşə Təhsil Mərkəzi olaraq Smart City layihəsi çərçivəsində hazırladığımız Smart Bin layihəsini sizə təqdim edirik. Layihəmizin əsas məqsədi tullantıların idarə edilməsinə və ətraf mühitin mühafizəsinə töhfə verməkdir. Ağıllı tullantı idarə etmə sistemində mikrokontroller, frontend və backend üçün proqram təminatından istifadə etmişik. Qabın daxilinə yerləşdirilmiş lazer sensoru tullantının doluluq səviyyəsini ölçür, GPS modulu isə həmin tullantı qabının coğrafi koordinatlarını təyin edir. Bu sistem sayəsində təmizlik xidmətləri hansı tullantı qabının dolduğunu xəritə üzərində anında görür və yalnız dolmuş qabları boşaltmaq üçün optimal marşrut təyin edir. Bu layihə ilə biz daha müasir, daha təmiz, daha ekoloji şəhər mühitinin formalaşdırılmasına dəstək göstərməklə şəhərsalma və memarlıq elminə öz töhfəmizi verməyi hədəfləyirik.